Parisdə Beynəlxalq Əmək Günü münasibətilə baş verən ixtişaşlar zamanı etirazçılar şəhərin müxtəlif yerlərində yanğınlar törədiblər. Ölkədəki pensiya islahatına qarşı nümayişin iştirakçıları yenidən qurulan millət meydanındakı tikinti materiallarını yandırıblar. Yanğın sürətlə yayılıb. Polis binanın ətrafını mühasirəyə almağa məcbur olub və yanğını su şırnaqları ilə söndürməyə başlayıb. Bir müddət sonra polis əməkdaşları yanğını söndürməyə nail olublar. Şəhərin digər ərazilərində isə etirazçılar zibil qutularını od vurublar. Fransada əmək günündə etiraz aksiyaları zamanı 100-dən çox polis yaralanıb, 200-dən çox etirazçı saxlanılıb.